Salam əziz tamaşaçılar, əziz dostlar. Bax bizim bu qoyunlar satılır. Bax belə bir kül çiçəkliyin içində otlayırlar. Videoya axıra qədər sizdən çox-çox xahiş edirəm. Baxasız, nə lazımdır hamısını qeyd eləyəcəm. Neçəsi doğub, neçəsi boğazdır, neçəsi şişəkdir. Bax qardaş, 300 baş heyvandır. Bunun 150 dənəsi bax deyə belə doğmamış birinci qarına şişəkdir. 20 dənəsi doğub, qoyun doğub yücə başlayıb doğmağa. Yerdə qalanlardakı yetirişiblər. Bax, gördüyünüz bu boz qoyun yetikdir, baxın. Baxın. 5-3 günə inşallah balalayacaq. Bəh. Bal deyə bal, hamısı birinci, ikinci qarına şişəklər bal. Mən bunu deməyə ehtiyac yoxdur, da bunu inşallah Allahın izni ilə baxdıqsan özünüz də görəsiniz. Baxın əziz qardaşlar. Maşallah, qoyun hamısı. Qaçağan deyə qaçağan. İçində 5 dənə də belə tomluq qoçu var. Heyvan hamısı da qırxılıb. İnşallah, baxın. Bəh. Güləyə gül. Gəlin ay müştəri, gəlin bunu alın. Çom-çom götürən dolar, 50-50, 100-100, yəni neçə istəsəniz, problem yoxdur, satış olar.